Herkese salam olsun dostlar. Bugünləri əlimdə gördüyüm nə var? Litvanın belə deyim də hərbi yeməkləri var. Hansı ki əskərlərdə poligonda döyüşə gedəndə və yaxud da necə deyimsən, tədbirlər, təlimlər keçirəndə bu qutunu verirlər və bilirsiniz ki Litva NATO-ya aiddir. Amma bu NATO-nun qutusu deyil, Litvanındır. Yəqin ki içərisində Avropa standartlarına uyğun qidalar var və NATO-nun da kiçicik təsiri var bu yeməklərdə. Gördüyünüz kimi full paketdir. Heç açılmayıb. Yəni bu günləri sizin qarşınızda, videonun qarşısında, sizlərin gözü önündə bu paketi açacağam və içində nə var bir-bir göstərəcəm sizə və birlikdə yiyib dadına baxacağıq dostlar. Əlimizdə bıçağımız var. Və başladıq kəsməyə. Görürsünüz, yəni heç bir əvvəlcədən baxmamışam içində nə var və mənə bunu elə ki aldığım adamdan, hədiyyə edən insandan maraqlandım ki, maraqlanmadım daha doğrusu içində nələr var. Belə bir paket çıxdı dostlar. Bu nədir? Açaq baxaq və acam açığı yemək axtarırdım. Oha! Dostlar, üstünə yazılıb Ruta Chocolate. Şokoladas. Litvalılar şokoladda şokolad deyil, şokoladas deyirlər. Gəl elə ən birinci Litvanın hərbi yeməklərinin belə deyim də şokoladın dadına baxaq. Çox güman ki, güclü protein dəyəri olan ya karbohidrat dəyəri olan bir qidadır. Üstü acı kakao, içində şirin qat var. Əladır. Hərbidə yəqin şikayətli verirlər ki, kalori çox olsun, yəni az qidadan çox doya bilsinlər və döyüş zamanı və yaxud təlim zamanı güclü performans göstərə bilsinlər. Bunun birini saxlayıram. Çox güman ki, videodan sonra dostlanış yazacaq ki, dadına baxaq bizdə, olsun kimsə istəsə, burdan Litvada yaşayan dostlarım, Azərbaycanlılar falan istəyə bilər bu konfet məndən. İkinci paketdə belə bir şey var idi. Bu nədir? Ha, curry flour instant drink. Qida, su içki əvəzi belə deyim də bir tozdur. Bunu suya qatırsan yəqin ki yupi kimi, nə bilim, juice olur da, sok kimi bir şeylər olur. Sonra burada var nə? Bu nədir? Messi. Medus. Medus nədir bilmirəm. Gəlin açaq və oha, bal var dostlar, bal. Baxın, medus, bal imiş. Burada mənim qaşığım olmalıdır. Qaşığımı alın və gəlirəm. Qaşığımı aldım və gəldim dostlar. Bir neçə qram burada? 30 qram bal var. Çörək falan olsa tapsan içindən. Çörəyə yaxıb yiyəcəm. Oha, bu nədir? Buna yəqin ki, ən sonunda baxaram. Çünki ən maraqlı və bildiyimiz ağır bir şeydir. Bu dostlar, bilirsiniz nədir? Bu, elə ki, həm qaşıqdır. Qaşıq bilmirəm, niyə bunun yanında var. Bu limonlu sokdur, yəqin ki, yox, bu salfetkadır, nəm salfetkadır, spirtli nəm salfetkadır ki, yəqin ki, əlimiz bulaşandan sonra əlimizi qurulayaq. Və bu dostlar, bilirsiniz yəqin ki, nədir? Kibrit və sönməyən şamlardır. Hətta bunlar suyun altında belə yanır, yağışlı havada falan bunları yandırırsınız, əminliklə sönməyəcək, suyun altına salın, saxlayın orada bitənə qədər, yəni çıxarın, yenə yanacaq bu. Yəni, sönməyən bir şeydir. Bunu kənara qoyuram. İçində düşdü. Və dostlar, içində belə bir şey var. Hə, bu da biz nə dostlar? Bu elədir ki, bu yanmayan şamın atdıqlarıdır. Bundan bir şey cədmək olur. Peç kimi bir şey cədmək olur. Bunları əyirsən, dəmirdir. Əyaqlarımı qoyursam, üstündə qazan zat qoymaq üçün yer düzəldirsəm. Mən əskərlikdə olanda biz bundan istifadə eləmişik. Və dostlar, içi boş. İçində nə var idi demək? Şokolad var.
bal var. Yanmayan, sönmeyen belə deyim də şey var, şam var. Salfetka var, qaşıq var. Spiska var, nəm salfetka var. Çörək var. Ooo, qoz fındıq var dostlar. Əla, gecə acmışdım tam yerinə qoz fındıq və ən sonunda açacağam bu nədirsə bu var. Açıram piseniylə, bakacağam balın dadına baxmağa, görək necədir. Açdı fındığın olmağı çox əla oldu. Çünki bir dəqiqə ürəyim istəyirdi açıq fıstıq. Və fıstıq yerinə düşdü. Balımızdan götürək. Oha! Gözəl. Gözəl. Ümid edirəm ki, orijinal şey verərlər NATO-nun əskərlərinə. Çox qatıdır, çox əladır. Dadına baxaq. Valla çox əladır. Bu çörək dostlar. Əskərdə bunu axırı zəhər yemişdim və çox darıxmışdım. Möhtəşəm. Və videonu çəkəndən sonra bu balla çörəyi yiyəcəm. Fındıqları dadına baxaq. Görək. Fındıqlar Azərbaycan fındığı kimi dadlıdır yoxsa yox? Möhtəşəm. Eyni dad. Şeyfət fərqi yoxdur. Əladır. Və mənim ən çox türklər demişəm. Merak etdiyim budur. Görək bunun içində nə var. Bu nədir bilmirəm, bu soba bunun içindən çıxdı. Aaa, bu qreçkadır dostlar. Şeylə, açırsan bunun içində, bu nədir açıqı bilmədim. Vaxtınızı da almaq istəmirəm, yəqin ki bununla bağlı. Hə dostlar, bunun içində, bax bunu əlavə etsən bunun içində qreçka zatdır. Və isti su tökürsən və saxlayırsan dostlar bunun içində olur yemək, sonra da ağzını açırsan, çıxırsan, tökürsən qaba, yiyirsən. Yadıma düşdü bu nədir? Çünki üzərində yazıb, çox oxuyub ingilisində sizi yormaq istəmirəm. Buradan dostuma çox təşəkkür edirəm. Düzcə bunu başa düşməyəcəm, amma tərcümə edəcəm ki ona. Dərin təşəkkürlərimi bildirəcəm ki, bu belə deyim də Litvanın, NATO-nun əsgərlərinin yediyi qidaları mənə verdiyinə görə. Ümid edirəm ki, video sizə maraqlı olmuşdur. Baxdığınıza görə təşəkkür edirəm. Əgər baxırsınızsa hələ də, dostlar, abunə olmağı unutmayın ki, dəstək verin. Öpürəm hamınızı, Allah amanında.